Tamam aziz dostlar, hepinizi hoş gördük. Bugünkü dersimiz, bugünkü mövzumuz bizim İngiliz dili necə öyrəndik. Ümumiyyətlə, bütün dinləri, dünyada bütün dilləri birləşdirən bir faktor var. Bu faktor da insan faktorudur. Bütün insanlar, həyatda yaşayan bütün insanlar, onların hamısının birinin bir-biriyle bağlayan bir məsələ olur ki, onların hamısının eyni məişəti var. Və dilləri öyrənməyin lazım olduğunu və lazım olmadığını biz necə əlaqələndirə bilərik? Deyə bilərik ki, məsələn, insanlar bir-birinin dilini bilməsələr belə də onlar bir-birilərinin ünsiyyət saxlaya bilərlər. Çünki insanların danışığının, dilinin ümumiyyətlə bütövlükdə götürsək, əlaqələri bütövlükdə götürsək, iki yerə bölünür. Var verbal əlaqələr var, bir də var non-verbal əlaqələr var. Verbal əlaqələr nə deməkdir? Bunlar bədən dili, bədən hərəkətləri ilə bağlı olan əlaqələrdir. Məsələn, deyək ki, siz kimsənizə danışırsınız, həmin insana təsir mexanizmlərindən biri bədən dilidir. Bu, müəyyən qədər səs, səs tonu, həmçinin hərəkətlər aiddir. 93% verbal hərəkətlər, verbal davranışımız insanlara təsir edir. Və danışığımıza əlaqət edir, bizim dilimizə əlaqət edir, bizim ünsiyyətimizə əlaqət edir. Sadəcə 7% non-verbal hissəsi əlaqət edir. Non-verbal hissəsi nə deməkdir? Sözlər və sözlərdən ibarət olan cümlələr. Amma verbal hissəsi isə 93% əlaqət edir. Bunun 58%-ini facial, yəni belə deyək, hərəkətlər, mimikalar falan, onun 35%-ini isə təqdimdən səhv etmirəmsə, səs tonu və səs intonasiyalarla bağlıdır. Bir dili biz necə öyrənməliyik? Bəzən insanlar arasında yanlış bir fikir formalaşır ki, dili mütləq hər hansı bir başqa dilin vasitəsilə öyrənmək lazımdır. Mən 8 illik Skype-la və başqa Zoom və Skype-la keçdiyim dərslərindən əldə etdiyim təcrübələrə əsasən bunu deyə bilərəm ki, bir dili həmin dilin özündə öyrənmək lazımdır. Məsələn, deyək ki, hər hansı bir sözün Azərbaycana tərcümə edərək öyrənməsində bizə problem yaşanır, onun başa düşülməsində, dili öyrənməsində. Çünki biz istər-istəməz həmin dili öyrənmək, o dil onsuz öyrənmək bir çətin mexanizmdir. Bir də biz onunla öz aramızda bir başqa dil də qoyuruq, bir bufer kimi başqa dil də qoyuruq, bu doğru deyil. Çünki biz dili öyrənmək istəyirsək, dili həmin dildə öyrənmək lazımdır. Siz özünüz baxsanız, bütün professional kitablarda ingilis dili, bəlkə məsələn ispan dili olsun, fransız dili olsun, alman dili olsun, fərq etməz, bütün dillərdə dillər necə öyrənilir? Dillər bu formada, yəni həmin dilin özündə öyrənilir. Siz görə bilməzsiniz ki, hər hansı bir professional dildə o dil bir başqa bir dildə öyrənsin. Eyni ilə ingilis dildə belədir. Sorusu sual ola bilər ki, yaxşı, mən hər hansı bir sözü bilmirəm, o sözün tərcüməsini, mənasını necə öyrənə bilərəm? Resurslar var bununla bağlı. Məsələn, Google-da axtarış verib həmin sözlə bağlı bir şəkillərə baxa bilərsiniz. Vizual olaraq yadınıza saxlaya bilərsiniz. Bu vizual olaraq yadda saxlama, belə yazı ilə yadda saxlamadan daha da belə deyək ki, önəmlidir. Vizual yadda saxlama daha da önəmlidir. İngilis dilini öyrənmək istəyərkən və ya fərqi yoxdur, ingilis dili olmasın, başqa bir dil olsun. Onu öyrənmək istəyərkən, siz istər-istəməz o dillə təmasa girməlisiniz. Dili öyrənmək istəyərkən, yəni çalışmaq lazımdır ki, həmin dillə bir kontakt, bir əlaqə qurmaq lazımdır. Bu əlaqə, niyə əlaqə deyirəm? Çünki insan, heç vaxt heç bir insan dillə, yəni hər hansı bir dillə doğulmur. Deyək ki, məsələn, bir Azərbaycanlı uşağı doğulan kimi aparıb İngiltərədə qoysanız, o böyüyəndən sonra ingilis dilini öyrənəcək. Düzdür, onun nitq qabiliyyəti var. Bu nitq qabiliyyəti olduğu üçün o dili öyrənir. Lakin o dillə mi doğulurmu? Yəni o dillə doğulan kimi danışırmı? Xeyr. Dil öyrənmə sonradan yapışmış bir şeydir. Sonradan insana bağlanmış bir şeydir. Ona görə bu halda siz nə ilə insan necə dil öyrənir? Dil ondan sonra 1 yaş, yaş yarım, 2 yaş və hansı formada öyrənir? Eşidir, eşitdiyi sözləri birləşdirir, bir cümlə halına gətirib deyir. Və burada da çox maraqlı bir məqam çıxır. Biz dili nə ilə öyrənirik? Sözlərlə mi öyrənirik? Xeyr, insan danışarkən sözlərlə mi danışır? Bəli, fiziki olaraq sözləri birləşdirib danışır, aydındır. Amma insanlar danışarkən bir fikir ifadə edirlər. Bu fikir cümlədir. Bu fikir bir mənadır. Bu bir sözdən də ibarət ola bilər, bir cümlədən də ibarət ola bilər, bir başlıqda ola bilər, hər hansı bir kitabda ola bilər.
bir fikir bir kitapta cemlenmiş de olabilir. Ve o sözler onun hisselerini teşkil ediyor. Düzdür, sözleri örgenmeye vacibdir ama sözleri örgene tətbiq etmek ondan daha da vacibdir. Siz tətbiq etdikçe, örgendiği sözleri istifadə etdikçe daha da büyük bir uğur ve tez bir zamanda dili örgənmiş olacaksınız. Yoksa siz eğer sözleri depolasanız, bu depolanmış sözler size sonradan yani problem yaratacak, bir yük yaratacak, siz o sözleri istifadə edib cümlə qurmaq sizə çətinlik yaranır. Çünki çoxlu yük olacaq, amma onları birləşdirmək problemi yaranacaq sizə. İngilis dilini öyrənmək istəyərkən, istərsəniz siz bir İngiltərə ilə bağlı bir assosiasiya yaratmağınız yaxşıdır. Məsələn, siz İngilis dilini öyrənirsinizsə, o siz İngilis dilini nəyə görə öyrənirsiniz? Bu bir məqsəd də aydındır. Bir assosiasiya da olmalıdır. Məsələn, İngilis deyəkən sizin beyninizə ilk gələn nədir? İngiltərə kraliçası mı? Qırmızı avtobus mu? Yəni orada daha çox yəni istifadə olunan, Londonda istifadə olunan qırmızı avtobus mu? Big Ben mi? Barack Obama mı? Nə bilim, hər hansı bir aktyor mu? Vəsait. Fərq etməz. Siz müəyyən bir assosiasiya görürsünüz və o assosiasiyayla özünüzü birləşdirirsiniz. Beyninizi onu birləşdirirsiniz. Və o əlaqəni qurandan sonra artıq siz İngilis dilindən özünüzü arasında başqa bir dili qoymağa, onu öyrənmək üçün o dili qoymağa ehtiyac yoxdur. İnsan beyni müəyyən bir hərəkətləri kopyalamaq üçün bu vizual olaraq gördüyü, qulaqdan eşitdiyi hərəkətləri kopyalayır beyninə, onu analiz edəndən sonra onu müəyyən bir bədən mexanizmlərini ötürür. İnsan beyninin, bunu biraz bioloji tərəfini izah edeyim, insan beyni iki yarım kürədən ibarətdir. Bu iki yarım kürənin aşağısında, içində bir də daxili beyin var. Buna orada var, bəli, beyincik var, başqa beyinlər var, bir də uzunsov beyin var. Hansı ki, həmin beyin insanın nəyinə əlaqəlidir? Onurğa sütununa əlaqəlidir. Onurğa beyninə əlaqəlidir. Onurğa beyin də nəyə cavabdehdir? Əl hərəkətləri, dil falan, yəni motorikaya əlaqəlidir. Əgər siz bir deməli qulaq astıqca, eşitdikcə nəsə bir şeyi, nəsə bir dildə bir məlumatı qulaq astıqca, dinlədikcə nə olur? O sizin beyninizə ötürülür. Beyninizə ötürüldükdən sonra o müəyyən bir emosional şəkildə beyninizə ötürülür. Çünki orada səs var, intonasiya var falan var. Eşitdikcə, bu ingilis dilində məsələn məlumatlar eşitdikcə o sizin beyninizə ötürülür. Vurulur sizin nəyinizə? O uzunsov beyinə. Uzunsov beyin də ki, primitiv beyin olduğu üçün, reptil beyin olduğu üçün, ən qədim beyin olduğu üçün onda sadəcə emosiya ilə hərəkət edir. Edir hərəkəti yoxsa etmir. Bu formada o ötürülür sizin bədən motorikanıza və o dilinizə ötürülür və başlasa danışmağa. İlk öncə siz ingilis dilini çoxlu eşitməlisiniz ki, yavaş-yavaş bu dili adaptasiya olub öyrənməlisiniz. Yoxsa kitab qrammatika ilə, yəni çoxlu etmək ilə, tapşırıqlı etmək ilə ingilis dilini öyrənmək. Öyrənmək olar, məsələn, din imtahanı üçün, başqa bir imtahanlardan keçir üçün. IELTS üçün, hə, deyə bilərsiniz, IELTS üçün, IELTS strategi imtahanıdır. Düzgün ingilis var, hansı ki IELTS bəlkə də o sizin yıldığınız, yəni yaxşı oxusanız, o IELTS strategiyaları öyrənsəniz, adi bir ingilis bəlkə onu keçə bilməz, siz kimi keçə bilərsiniz. Çünki orada strateji imtahanıdır, orada sizdən tələb olunur ki, hər hansı bir məlumatı izah edəsiniz, ən hansı bir cədvəldə bir məlumatı qrafikada öyrənə başa sala bilərsiniz, danışa bilərsiniz. Bugünkü mən öyrətmək istədiyim, bugün mən vermək istədiyim o mesaj nədən ibarətdir və dillə bağlı verdiyim mesaj nədən ibarətdir. Konkret olaraq siz dili öyrənərkən hansı proseslərdə iştirak etməlisiniz? Gəlin bunları bir-bir mən burada daskada izah edim sizə. Birinci yer başlayır listening-dən. Mən bayaq danışdığım kimi, niyə deyirəm listening barədə danışıram? Listening insan bir şeyi öyrənərkən iki evə onu eşidir və ya görür, ondan məlumatlar əldə edir. Düzdürmü? Bu formada. Siz eşitdikcə, məlumatları əldə etdikcə bu onunla bağlı məlumatlar sizə depolanır. Sonradan həmin məlumatları sizin beyniniz nəyir? Müəyyən bir emaldan keçirir və onu götürür. Və siz eşitdikcə məlumatları ilk əvvəl başlayırsınız olaraq yamsalamaq, sonra özünüzün, sonra onu özününkiləşdirirsiniz. Listening, ingilis dilini öyrənməyə başlayarkən listening, burada çox önəmli bir məsələ var. Listeningdə müəyyən bir modullar var. O modullara çox riayət etmək lazımdır. İnsanların danışığı üç növə bölünür. Bir var tək adamın danışığı, hansı ki mən listening bir dəqiqə danışıram. Bir var iki nəfərin danışığı, arasında polemika, debat və başqa bir şey, disput falan. Bir də var çoxlu insanların danışığı. Dili öyrənərkən ilk əvvəl nədən başlamaq lazımdır? Tək adamın danışığı. Hal-hazırda YouTube-da çoxlu materiallar var, çoxlu məlumatlar var. Hansı ki, tək adam çıxıb, oturub, danışır, məlumat verir, nəsə bir şey izah edir. Çoxdur bundan bağlı məlumatlar. Monoloq
Yəni tək adamın danışığı kim ola bilər? Hər hansı bir motivator məsələ, Tony Robbins olsun, Arnold Schwarzenegger olsun, ki məsələn Jordan Belfort və s. çoxlu insanlar var ki, onlar çıxırlar tək adamlı danışır. Bir olar olmaya bilərdi. Hər hansı bir TED danışığı ola bilər. Kimsə çıxıb danışır söhbət edir və ya ki məsələn müəyyən bir başqa bir, yəni bir aktyor çıxıb danışır, intervyu verir və s. Tək adamın danışığına qulaq asmaq o deməkdir ki, siz ilk əvvəl İnsanların içindən bir nəfərə seçib və ona qulaq asırsınız və onun aksentini başa düşməyə çalışırsınız. Bir neçə nəfəri qulaq asdıqca müxtəlif insanlara, müxtəlif intonasiyalarına, müxtəlif səs tembrlarına alışmağa başlayırsınız və bu dili kəşf etməyə başlayırsınız. Sonrakı nədir? Dialogdur. Dialog iki nəfər arasında danışılan söhbət gedir. Top şovlar ola bilər burada, hər hansı bir kinodan bir müəyyən bir hissə götürülür. Burada iki nəfər söhbət edir bir-birinin arasında. Siz baxırsınız ki, dialoglar bu dildə necə baş verir? Unutmayın ki, siz həyatınızda bir dəfə praktik keçmişsiniz dil öyrənməyə bağlı, öz ana dilinizi öyrənmişsiniz. İkinci dili öyrənmək daha da asan başa gəlir. Yetər ki, orada siz ana dilində etdiyinizi bura tətbiq edəsiniz. Məhz ana dilində etdiyiniz nədir? Siz bütün sözü öyrənəndən sonra mı başlasın danışmağa? Xeyr. Siz bir neçə söz öyrənəndən sonra, bir, iki söz öyrənəndən sonra birləşdirib uşaq deyir, düzdürmü? Uşaq 2-3 söz eşidir, birləşdirir, çörək, ana, ver, ha, çörək, ana, çörək, ver, birləşdirir, başlayır danışmağa. Bütün bu sözləri öyrənir. Həyatınız boyu öz dilinizdəki bütün sözləri öyrənə bilməzsiniz. Ona görə dil öyrənməyin, yəni belə deyək də, kamil olmamasının problemi ondadır. Yəni, heç bir insan öz dilini mükəmməl şəkildə bilə bilməz. Mümkün deyil, əgər Azərbaycanda 300 min söz varsa, məsələn, 100 min söz var, hamısını bilirsiniz mi? Xeyr, ən çox istifadə olunan frequency dillərdə ona tezliyi ən çox olan sözləri istifadə edirsiniz. Sonradan hansı gəlir? Bu üçüncü modulundadır, polimod, yəni çox adamın danışıqı. Bu da movies, yəni serial. Seriallar, kinolar, müxtəlif, məsələn, televiziya serialları ola bilər, müxtəlif, ola bilər Lost var, məsələn, Mentalist var, Game of Thrones var, yəni Friends var və s. var, hansı ki, məşhurları var. Daha az, söz ehtiyatı daha az olan seriallar var, hansı ki, seçib internetdə tapa bilərsiniz bununla bağlı. Nisim də bunlar çox önəmlidir. Həmçin, bunlar mən əlavə edə bilərəm, artıq siz profesionallar üstəndən sonra artıq teatrlara baxa bilərsiniz, podcastları dinləyə bilərsiniz. Bu dinləmə mexanizmində bunlar çox vacibdir. Yəni, bunlar ayırsanız daha yaxşıdır. Həmçin də paraleldə kitablar indirə bilərsiniz, kitabı oxuyub paraleldə dinləyə bilərsiniz. Burada artıq listening-dən reading-i siz mix edərsiniz, yəni birlikdə öyrənəcəksiniz. İkinci bir öyrənmə istədiyim məsələ, yəni hansı tipdir? Bu reading tipdir. Readinglər necə öyrənilir? Reading metodu necə öyrənilir? Birinci ən asan hissəsi level books-dur. Yəni belə deyək də səviyyə kitablarından başlayırsınız öyrənməyə. Səviyyə kitablarını hardan tapmaq olar? İnternetdə çoxdur bundan bağlı, həmçində kitab mağazalarında bundan bağlı kitablar çox satılır. Hər hansı bir səviyyə kitabını götürürsünüz və başlayırsınız onu oxumağa. Necə oxumağa başlayırsınız? Hər hansı bir səviyyə kitabı götürürsünüz və siz bilmirsiniz ki, sizin səviyyəniz hansıdır, müəyyən qədərində öyrənmişsiniz, məsələn, ingilis dilini və səviyyə kitabı götürürsünüz, məsələn ki, B2. B2 səviyyəsini oxumağa çalışırsınız. Oxuduğunuz vaxtı ola bilər ki, rastınıza, məsələn, bir səhifə içində açırsınız, hər hansı bir səhifə fərq etməz. Oradan oxuyursunuz bir səhifəni və axırsınız, görürsünüz ki, həmin səhifədə mənim bilmədiyim, ki, məsələn, 10-dan çox söz var. Deməli, bu level sizin kitabınız deyil artıq. Yəni, bir B2 götürmüşsünüzsə, baxırsınız kitabın arxasında həmiş onu level-a yazılır. Trigorus qırağı bu mənlikdə bir əvvəlki level-a qayıdırsınız, məsələn, B1 level-ın. Əgər götürdüyünüz kitabda sözlər demək olar ki, bilmədiyiniz söz yoxdursa, yenə də o sizin level deyil. Onu oxumağa ehtiyac yoxdur. Bir növbəti level-a keçmək lazımdır. Bir növbəti səhvə kitabına keçmək lazımdır və bu formada. İkinci hissə nədir? Blog reading var. Blog reading nə deməkdir? Müəyyən qədər profesionallaşandan sonra readingdə artıq özünüzün sevdiyiniz sahələ, yəni çünki dil öyrənəndə də onu sevdiyiniz sahələrdə öyrənməyiniz daha yaxşıdır. Məsələn, bir hobiniz olan sahə ola bilər, məsələn, bu gardening ola bilər, məsələn, gardening nədir? Baxçılıq və ya ki, məsələn, ola bilər səyahət və s. Yazırsınız, məsələn, traveling, üstə gəlsin blog. Və bu blogda çoxlu bloglar çıxır. O blogların bir neçədən seçib onları adını da ola bilərsiniz, oxuya bilərsiniz, özünüz bu halda inkişaf edə bilərsiniz. Sonra nə gəlir? Active reading var. Artıq bir active readingdə artıq level-ın sizin müəyyən qədər elə bir level götürməlisiniz ki, söz ehtiyatı olur da başlayırsınız özünüz üçün aktiv olaraq öyrənməyə. Bir cümləni oxuyursunuz, mənanı dərk etmək üçün sözü öyrənirsiniz, yəni sözün tərcüməsini deyil də
sözün leksik mənasını öyrənməyə çalışmaq lazımdır. Leksik məna o deməkdir ki, həmin sözü özünüz üçün ingilisində izah etməyi bacarmalısınız. Həmin sözü özünüz üçün ingilisində izah etməyi bacarmalısınız. Məsələn, ki, table, table, what is a table? Table is a thing that is made from wood and we use it for dining and writing something on that. Özünüz üçün elə bir ki, kitab məsələn, özünüz üçün izah edəmiz. Stol, stol mənası izah edir. Özünüz üçün izah etməyə çalışırsınız. Və bunun üçün də resurslar var. Məsələn, dictionary.com, vocabulary.com, Merriam-Webster və s. Web saytlar var. Hansı ki, o saytlarda sırf sözün leksik mənası, yəni izahlı mənası var. Həmin dildə izahlı mənası var. Çalışın ingilisində, ingilisində özünü öyrənin. Növbəti level hansıdır? Növbəti level writing-dir. Writing, yazı biliklərinizi inkişaf etdirmək üçündür. Yazını inkişaf etdirmək üçün nədən istifadə etmək lazımdır? Yazı bizə nəyə lazımdır? Əlbəttə ki, biz ingilis dilini niyə öyrənirik? Biz ingilis dilini boşu-boşuna öyrənmirik. Biz ingilis dilini özümüzü inkişaf etdirmək üçün öyrənirik. Düşünün, hal-hazırda dünyada hər il 500 min, yəni yarım milyon ədəbiyyat çap olunur. Yarım milyon. Onun 92%, yəni 460 mini ingilis dilində çap olunur. Görün, nə boyda resursdur? Bu, internetə oturtulur. Və siz bu resursdan istifadə edə bilərsiniz özünüzün gələcəyiniz üçün, inkişaf etməyiniz üçün. Writing yazmağı da öyrənmək lazımdır. Öyrəndiyiniz məsələni bir ifadə etməyi də bacarmaq lazımdır. İlk əvvəl nədən başlamaq lazımdır? Composition, yəni inşa yazmağı bacarmaq. Lap asan, primitiv məsələlərdir. Ya tətilinizi keçirdin, hara getdin, xoşladığım şey, hobbin, nə bilim, Azərbaycan dövləti, İngiltərə haqqında nəsə bir şeylər başlayırsa özünüz üçün birləşdirib, quraşdırıb yazmaq. Bu compositiondır. Çox composition yazsanız, sonraki level sizin üçün inkişaf etməyə, writing inkişaf etməyə kömək edəcək. İkinci levelləri copying ideas and block structure. Bu iki ideyalar nədir? Copying ideas və block structure nə deməkdir? Ümumiyyətlə, sizə bayaq dediyim kimi block reading deyirəm, oxuyun. O block readingi oxumaq nə üçün lazımdır? Siz oxuyub burada yazıcının, o bloqu yazanın ideyasının, onun necə, o fikri necə ifadə etməyini öyrənəcəksiniz orada. Orada blog yazarları necə yazdılar blogu? İlk əvvəl ideyanı yazırlar, ümumiyyətlə bir giriş verilir deyə. Sonra onun haqqında məlumat verirlər. Sonra öz ideyalarını yazılır, özlərinin yanaşmasını yazılır. Sonra onlara opponentlərin, opposite, yəni onlara əks olanlara yanaşmasını yazılır. Sonra bundan ən sonda, yəni illə bir yekunlaşdırma verirlər. Ümumiyyətlə, writinglər, yəni blog yazarlar, ümumiyyətlə, writinglər bunlar bu formada formalaşır. Siz də eyni necə edəcəksiniz? Blog strukturuna baxacaqsınız və başlayacaqsınız ki, onların birinci yazını oxuyub öyrənəcəksiniz, öz sözlərinizi yazmağa çalışacaqsınız. Onlar necə yazıblar? Sadəcə başqa sözlərini, öz sözlərini yazmağa. Belə-belə 100 dənə bunu eləyəndən sonra artıq sizdə professional yazı qabiliyyəti yaranacaq. Əminəm ki, siz ayrılsa da geçsəniz, onda yaxşı bal əldə edəcəksiniz bu metod vasitəsilə. Əlbəttə ki, lüğət də çox vacibdir. Yəni, writing-in lüğəti var, o da vacibdir. Amma konkret olaraq, məsələn ki, özünüzün inkişafı üçün mütləqdər ayrılsa alırsınız və özünüzün inkişafı üçün bunu öyrənmək çox vacibdir. Növbəti məsələ, bütün bu öyrəndiklərimizin nəticəsidir, əlbəttə ki, speaking-dir. Speaking danışıq, yəni danışıq moduludur. Danışıq modulunu biz inkişaf etdirmək üçün nə etməliyik? İlk əvvəl biz speaking to a mirror, belə bir metod var. Yəni, güzgüyə danışmaq. Çalışın güzgüyə ilə danışmaq. İnsan güzgüdə kimi görür? Özünü görür. Və insanlar egoludurlar, insanların egosu var. Çalışdıqları özləri qədər, özləri üçün danışmaq, özlərinə danışmaqda olur, utanmaq olur. Özlərə qına məlumat verməkdə çox həvəsli olurlar. Başlayın, güzgüdəki özünüzlə danışmağa, təklikdə, hamında ola bilər, və s. fərq etməz. Başlasın danışmağa, onunla bir kontakt qurmağa, özünüzün özünüzlə, əgər utanırsınız kimləsə danışmağa. Bu metod çox kömək edir. İkinci metod nədir? Speed reading-dir. Speed reading hansı metoddur? Deyək ki, məsələn, ən asan metoddur, yəni dialogları çox olan kitabları götürürsünüz. Yəni, bir kitab götürürsünüz. Burada başlayırsınız, bir səhifəsini açırsınız və özünüz üçün timer qoyursunuz. Ahəngli şəkildə, doğru, düzgün oxuyaraq siz bunu neçə dəqiqə oxuduğunuzu müəyyənləşdirirsiniz. Sonra bir dəfə də oxuyursunuz. Challenge edirsiniz. Bir dəfə, bir, iki dəfə, üç dəfə, beş dəfə. O
kitablar neden yazılır? Mesela hekayeler. İnsanların ümumiyyətlə məişətindən də o da olur. Məişətdə nələr istifadə edilir, hansı danışıqlar istifadə edilir, onlar orada yansıyır. Siz onu öyrəndikcə o sizin alt yaddaşınıza oturacaq və danışığınıza inkişaf etdirəcək. Üçüncü metod hansıdır? Artıq speaking websites-dir. Artıq burada biraz müəyyən qədər professionallaşandan sonra danışmaq üçün məsələn, belə bir sayt var, məsələn, Speaking24 var, nə bir English, My English Teacher var, məsələn, belə bir saytlar var, çoxdur. Speaking websitelerine girip oradan belki insanların kontaklarını götürüp dersini istifade edebilirsiniz. Onlardan yani onlar konkret olarak kontakları paylaşırlar ve bu kontaklardan siz girip onların yüksek kurabilirsiniz, danışabilirsiniz ve öz bildiklerinizi bu bölgeye inkişaf ettirebilirsiniz. Beləz dostlar, bu videoda ben bacardığım kadar ingilis diline yanaşma tərzi ve ingilis dilini necə öyrənmək lazımdır onu izah etmeye çalıştım. Ümid edirəm, müəyyən qədər sizin ingilis dilini öyrənməyə faydalı olacaq. Hər gününüzə təşəkkür edirəm videomuzu izlədiyiniz üçün. Sağ olun.